Salam, hər vaxtınız xeyir olsun. Mən Lamiyyə Çerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bizi Instagram və Facebook hesablarımızda da izləməyi unutmayın. Rusiya Müdafiə Naziri Sergey Şoygu Azərbaycana rəsmi səfərə gəldi. Prezident İlham Əliyev Rusiyanın Müdafiə Naziri Sergey Şoygunun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. General Dəniz Kubuku yarışının açılışında iştirak edəcək. Bugün Rusiya Müdafiə Naziri Sergey Şoygu Azərbaycana işgüzar səfərə gəlib. General Dəniz Kubuku yarışının açılış mərasimində iştirak edəcək. Sergey Şoygu Azərbaycan Müdafiə Naziri Zakir Həsənov və Prezident İlham Əliyevlə görüşüb. 6-cı dəfədir ki, keçirilən beynəlxalq Dəniz Kubuku yarışmasını Azərbaycan 4-cü dəfədir ki, ev sahibliyi edir. Siyasi qalmaqala çevrilən Ramiz Mehdiyevin nəvəsinin toyu görünür hələ çox danışılacaq. Toy mərasimində cəmfəşanlıqla iştirak edib tost deyənlər, yaxşı edib gəlmişəm, çağırılan yerə gedərlər deyənlərsə, tənqid hədəfinə tuş gəlməməkdən ötürü dəridən qabıqdan çıxırlar. Ramiz Mehdiyevin dəvətinə özünə fəxr bilib məclisə gedənlər bir-bir onu satmağa başlayıb. Siyavuş Novruzovdan sonra Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərəmov da Ramiz Mehdiyevin onu aldadaraq toya dəvət etdiyini deyib. Abel müəllim toyun icazəsiz olduğunu bilsəymiş, getməyəcəkmiş. Bu arada Siyavuş Novruzovun dünən təqdim etdiyi partiyanın icra katibi müavini vəzifəsindən verdiyi ərizəsi də qəbul olundu. Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak edərək uzun-uzadı tost deyən Bakı Dövlət Universitetinin sabiq rektoru Adil Məhərrəmov da Ramiz Mehdiyevdən üz döndərdi. Keçmiş rektor da deputat Siyavuş Novruzov kimi Ramiz Mehdiyevi günahlandırıb, bildirib ki, Mehdiyev ona zəng edib toya dəvət edəndə prezidentin bundan xəbərinin olduğunu, ondan xeyir dua aldığını deyib. O, məhz buna görə o toyda iştirak etməyə qərar verib. Cəza olaraq Bakı Dövlət Universitetinin sabiq rektoru Abel Məhərrəmovun yaxın günlərdə yapdan uzaqlaşdırılacağı gözlənilir. Sizləsinə əhatə edən fikirlər danışsın. Ramiz müəllim, sizin xidmətinizdə biz böyük qiymətləndiririk. Çox böyük. Nəinki biz, burada biz kimlik xidmət adamlarla təşkil edirik. Xalqımız böyük qiymətləndirir. Millətimiz böyük qiymətləndirir. Bakıda həbs edilən Azərbaycanlı sabiq səfirlə bağlı qərar verildi. Artıq Eldar Həsənovun istintaqı baş prokurorluqda davam edəcək. Həbs olunan sabiq səfir Eldar Həsənovun istintaqı artıq Dövlət Təhlükəsizlik Xidmətində yox, Baş prokurorluğun istintaq idarəsində davam edəcək. Bu barədə onun vəkili Adil İsmayılov məlumat verib. Onun sözlərinə görə Xarici İşlər Nazirliyinin əməkdaşlarının vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, rüşvət alma faktlarına görə başlamış və DTX istintaq dairəsində istintaq edilən cinayət işindən Eldar Həsənovun barəsində Cinayət Məcəlləsinin 208.2 və 308.1.1-ci maddələri ilə cinayət işi ayrılaraq istintaqın davam etdirilməsi üçün baş prokurorluğa göndərilib. Adil İsayev müdafiə tərəfinin vəsaitlərini nəzərə alaraq obyektiv və ədalətli qərar qəbul etdikləri üçün Eldar Həsənovun adından DTX-nin və Baş Prokurorluğun rəhbərliyinə minnətdarlığını bildirib. Avqustun 31-inə sayılı günlər qalıb, hər kəs karantin rejiminin bitməsi ilə bağlı rəsmi qərarı gözləyir. Bəs karantin rejimi ləğv ediləcəkmi? Bugün mətbuatda gedən bir xəbər bunun hələ ki mümkün olmadığını deyir. Karantin rejiminin uzanılacağı ehtimal olunur bunu deməyə əsas verən səbəb isə sentyabrın 1-dən Şirvan şəhərində və Hacı Qabul rayonunda sərtləşdirilmiş karantin rejiminin tətbiq ediləcəyidir. Buna səbəb həmin şəhər və rayonda koronavirusa yoluxanların sayının artmasıdır. Sərtləşdirilmiş karantin rejiminin tətbiq edilməsi ilə əlaqədar müvafiq göstərişlərin verildiyi bildirilir.
Artıq aylardır tətbiq edilən karantin rejimi uzandıqca uzanır. Bu artıq insanlarda qıcıq yaradır. Bir tərəfdən də qadağalara baxmayaraq məmurların heç bir əngəl qadağı olmadan həyatlarına davam etməsi. Sanki bütün tətbiq olunan qadağalar ancaq sadə vətəndaşlara aiddir. Məmurlar hər şeydən azaddır. Onlar heç virusa da yoluxa bilmirlər. Professor Adil Qeybullah sentyabr ayında qadağaların ləğv olmalı olduğunu deyir. O, karantin rejiminin uzadılmasının insanların psixoloji durumunda ciddi fəsadlar yaradacağını deyir. Avqust ayının bitməsinə artıq sayılı günlər qalıb. Hamını isə bir sual maraqlandırır. Sentyabr ayında karantin rejimi ləğv olunacaq və ya davam edəcək. Hələ ki, bununla bağlı operativ qərargahın rəsmi açıqlaması yoxdur. Professor Adil Qeybullah isə sentyabr ayında karantin rejiminin ləğv olunmalı olduğunu deyir. Professorun sözlərinə görə sentyabrın 1-dən sonra rayonlara gediş-gəlişin açılmasına, toyların keçirilməsinə icazə verilməlidir. Bu işlərin formatını düşünmək lazımdır. Hansı formada toylar baş tutacaq, qapalı mühitdə insanlar necə davranacaq və s. kimi sualların cavabları verilməlidir. Adil Qeybullah hesab edir ki, bundan sonra müxtəlif bəhanələrlə insanları evdə qalmağa səsləmək, onların əsəb sistemi ilə oynamaq deməkdir. Bu, onları böyük bir depressiyaya məruz qoyacaq. Əksinə, maarifləndirici tədbirlər həyata keçirmək lazımdır ki, insanlar öz həyatlarını qura bilsinlər. Qadağaların hamısı ləğv olunmalıdır. Karantin davranışlarına isə ciddi əməl olunmalıdır, deyə professor əlavə edib. İqtisadçı Quba Dibadoğlu öz Facebook səhifəsində olduqca maraqlı post paylaşıb. O, bu ilin ilk 7 ayında ölkəyə 214 milyon 67 min dollar məbləğində əczacılıq məhsullarının idxal olunduğunu yazıb. Bu rəqəm onu deməyə əsas verir ki, ölkədə dərman qəbul etməyən vətəndaş yoxdur. Azərbaycan əhalisi dünyanın ən çox dərman qəbul edən xalqları siyasındadır. Belə ki, Azərbaycan Respublikası xarici ticarətinin gömrük statistikasına görə bu ilin ilk 7 ayında ölkəyə 214 milyon 67 min dollar məbləğində əczacılıq məhsulları idxal olunub. Bu məbləğ ölkəyə gətirilən dərmanların idxalında qeydiyyata düşən gömrük dəyərini ifadə edir. Bu barədə məlumatı İqtisadçı Qubad İbadoğlu öz Facebook hesabında yazıb. İqtisadçı kosmik dövlətə çevrilən Azərbaycanda təəssüf ki, ən sadə dərman preparatları belə istehsal olmadığını Dövlət Statistika Komitəsinin məlumatına əsasən 2019-cu ilin yanvar-iyul ayları ilə mübahisədə 2020-ci ilin yanvar-iyul aylarında ölkədə dərman vəsaitlərinin satışının 1,9 dəfə artdığını bildirib. İyul ayında Azərbaycana dərman idxalı orta aylıq göstəricidən 2 dəfə çox, yəni 55 milyon dollar olub. Hazırda ölkəyə dərman idxalı bir neçə şirkətin əlindədir. Məhz onların bazarda sövdələşmələrinə görə dərmanların keyfiyyətində də ciddi problemlər müşahidə olunur. Qiymətlərə gəlincə isə onu Tarif Şurası müəyyənləşdirsə də Azərbaycanda dərmanların qiyməti Türkiyə, Rusiya və İranla müqayisədə qat-qat yüksəkdir. Bu isə o deməkdir ki, xüsusilə də pandemiya dövründə ailə büdcəsində əsas xərclərdən biri məhz dərmanların payına düşür. Rusiyanın müxalifət liderinin zəhərlənməsi təsdiqləndi. Almaniya Navalnının Rusiya dövlət xüsusi xidmət orqanları tərəfindən zəhərləndiyini deyir. Rusiyanın müxalifət lideri Navalnının zəhərlənməsini Almaniya təsdiq etdi. Almaniya parlamentinin Xarici İşlər Komitəsinin sədri Norbert Röntgen deyib ki, Aleksandr Navalnın başına gələnlərin arxasında Rusiya dövləti xüsusi xidmət orqanları aparatı dayanır. O, Navalnın zəhərlənməsinin bilərək edildiyini və bunun Rusiya müxalifətinə xəbərdarlıq olduğunu bildirib. Komitə sədri bununla müxalifətə Rusiya hakimiyyətinə qarşı olmağın həyat üçün təhlükəli olduğu və harda olmağınızdan asılı olmayaraq əlimiz sizə çatacaq mesajı verdiyini bildirib. Röntgen, Navalnın timsalında Rusiya xalqına da xəbərdarlıq edildiyini bildirib. Və
Beynəlxalq Qızıl Xaç Komitəsi əsir götürülən erməni diversantla əlaqədar danışıqlara başladı. Avqustun 23-də saat 05:45 radələrində cəbhənin Goranboy rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinin diversiya kəşfiyyat qrupu təxribat törətməyə cəhd göstərən döyüş zamanı əsir düşən erməni diversiya qrupunun komandiri baş leytenant Qurgen Alaverdiyan barədə Beynəlxalq Qızıl Xaç Komitəsi hər iki tərəfin müvafiq qurumları ilə dialoqlara başlayıb. Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin ictimaiyyətlə əlaqədar şöbəsinin rəhbəri İlahə Hüseynova Beynəlxalq Qızıl Xaç Komitəsi mandatına əsasən münaqişə nəticəsində saxlanılan şəxslərə baş çəkir, bu şəxslərə olan rəftarı və onların saxlanma şəraitini monitoring edir və həmçinin bu şəxslərə ailə əlaqələrini saxlamağa köməklik göstərir deyə bildirib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmə ümidi ilə hələlik.